Gördüyünüz bu yer hər hansısa bir müharibə zonası deyil. Bura Azərbaycanın paytaxtı. Bakı şəhərində yerləşən Bakı Dövlət Universitetinin 8 saylı yataqxanasıdır. Yataqxanaya hər hansısa bir silahlı baskın olunmayıb, bomba ilə partladılmayıb. Məcburi köçkünlərin məskunlaşdığı bu yataqxana Qaçqın.com rəsmilərinin göstərişi ilə dağıdılıb. Nə qədər zəif millət, bax bu milləti bu kökə sal. Erməni də bu zülm elədi, cəmaat da bunlardır, Qaçqın.com. Belə haqsızlıq, belə zorakılıq var. Biz içində yaşaya-yaşaya ekskavator gəldi. Təmiz, bunlar qorxudan içəriyə girə bilmədilər. Qışqırıqla, köçürdüm. Ancaq köçməlisiniz. Məcburiyyət qarşısında biz də gəldik, sığışdırdılar. O sökülən bina biz yaşadığımız binaydı. Bizi məcbur oradan çıxartdılar. Könül oradan heç kəs çıxmadı, könüllü. Məcbur. Ağlayalım. Ha. İndi də qabaqdan seçki gəlir. Bu seçki vaxtında bizə hörmət qoyulmayandan sonra, bizi saymayandan sonra, seçki qutaran kimi bizə deyəcəklər, çıxın gedin. Biz də qalmışıq əlaçsız. İndi özünüz fikirləşin, cavansınız. İki ailəli oğlum var, hərəsinin iki uşağı var. Mən onları götürüm, hara gedim? Deyəndə ki, Elman müəllim, mənim qızıma niyə ev vermirsən? Elman müəllim başlayır gülməyə. Sənin qızını ev düşmür. Niyə mənim qızıma ev düşmür? Mən sənin qızının evini satmışam. Elman müəllim ona mənə belə söylüyor. Mən Qaçqın.com-a gedirəm, Qaçqın.com-da mən möhtərəm prezidentin şəkli ilə, İlham Əliyevin şəkli ilə danışıram. Çıxıb Qaçqın.com-da işləyənlər, bütün nümayəndələrin hamısı mənə gülürlər. Deyirlər ki, sən şəkillə danışırsan. Mən Ağdam rayonundanam, özüm Qaçqınam, müharibə veteranıyam. Döyüşdə olmuşam, iki dəfə yaralanmışam. Mənim kimi insanlara deyir, sizə ev düşmür, qıraqdan gedib, burada şotda olmayan insanlara gətirib hamısına ev verirlər. Qaynatama ev vermirlər ki, biz də çıxaq gedək, burada qalaq. 9 nə qədər çıxaq düşmək olar. Böyrəyim cırıqdır bu sadə. Şişdir. Mən çıxaq düşənmirəm. Xahiş edirəm prezidentimizdən bizə ev versin.